kanalıma abone olup like atmayı unutmayın. Salam. Bulanam sizinde. Salam oğlum, salam. Gidin aylık pazarımızı başka yerde yine xırdaxır fiyeler bizden alın. Deyirəm gəlib geçmişsiniz, dəsən köçmüşsünüz ha burada. Daha böyük bir yere köçmüşsünüz. Her şeyi bilirəm. O gün buradan keçən de gördüm kropların üstündeki yazıları. Tamırsan deyirəm, bu boydaydı. Gəlirdim benden bu boyda bakışlardan alır. Nənədin yorğun üstünde yakışıklı böyük market açdılar. Hə? Böyük balazanı yerdə bu təbiyyətin qanunu. Yola çıxdıqlarımı, yolda tapdıqlarımı dəyişdim. Əsrəllon kapı qoşan mənlə salam dedə. Dedin gələnin tabi özünlə dəftər gətsin. Dedin sizə dəftəri doldu daşıq.